Ötən gün Prezident İlham Əliyev, Araz Əhmədov, Əkbər Abbasov və Elvin Paşayevin masallı Lerik və Göygöl rayonu icra hakimiyyətinin başçıları vəzifələrinə təyin olunmaları ilə əlaqədar qəbul edərkən rayonlarda baş verən qanun pozuntularından danışıb. İlham Əliyev bildirib ki, bəzi keçmiş icra başçılarının qanunsuz əməlləri nəticəsində kənd təsərrüfatı üçün nəzərdə tutulan torpaqlarda ya evlər dikilib, ya da ki, sadəcə olaraq o sahələr hasarlanaraq kiminsə mülkiyyətinə çevrilib. Dövlət başçısı bu sahədə çox sayda pozuntuların aşkarlandığını bildirib. Qeyd edək ki, sözgedən qanun pozuntuları Abşeronun icra başçısı İradə Gülməmmədovanın, Xəzər rayonunun keçmiş icra başçısı Gülağa İslamovun və Sabunçunun hazırki icra başçısı Adil Vəliyevin dövrlərində baş verib. Belə ki, Abşeron rayonunda Görədil, Fatmayı, Saray və Masazır, Xəzər rayonunun Türkan və Zirə qəsəbələrində, Sabunçu rayonunun Maşlağa, Zabrat və Safxoz Ramana qəsəbələrindəki kənd təsərrüfatı təyinatı torpaqlar satılıb. Unikalın əməkdaşları Maşlağa, Ramana və Məhəmmədi qəsəbələrində olub və həmin ərazilərdə qanunsuz satılan kənd təsərrüfatı təyinatlı torpaqlarla bağlı reportaj hazırlayıb.